televiz etsin, kömür etsin ki bilmem bunu. Bütün mersuliyetimle diyelim, bir yalan değiller. İstenilen belediyede gözlemleyen hadise televizyonda özellikle takvalıdır. Çünkü televizyon hiç kimin dedesinin televizyası değil. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizleri selamlayıram. Efirde ben Şamı Emin sizinleyem. Bugünkü konağım ise yazıcı, kinodramaturg İldəniz Quliyevdir. İldəniz Məlim, hoş gördük sizi. Hoş gününüz olsun. Teşekkür ederim. İldəniz Məlim, bilirsiniz ki, dünən xalqımız, dövlətimiz üçün çox ağır gün yaşandı. 14 hərbçimiz helikopter qəzasında həlak oldu. Ancaq buna rəğmən dünən Azərbaycan televiziyalarında demək olar əksər verilişlərdə çalçağı davam etdi. Bu da insanlarda bir qıcıq yaradı ki, bugün bizim 14 hərbçimiz həlak olub, ancaq televiziyalar heç bir bu qaydaları əməl etmir, hansı ki bir hüzün olmalıdır, bir kədər olmalıdır televiziyalarda. Sizin bu məsələyə münasibətiniz necədir? Əvvəla, dünən helikopter qəzasında dünyasını dəyişən qardaşlarıma Allahdan rəhmət diləyirəm, onların ailəsinə səbir deyirəm. Həqiqətən çox ağır bir, belə deyək də, millət üçün, xalq üçün qəfil şillə kimi bir hadisə oldu. Heç kim gözləmirdi. Ümumiyyətlə, bu qara bulutların, bu xalqın başı üzərindən nəhayət ki, çəkiləcəyini gözləyirik. Biz həmişə gözləyirik, amma nə isə həmişə də olur. Doğrudan da ağır bir gün idi dünən. Mən demək olar ki, söz tapmıram deməyə, amma onu siz düzgün qeyd edirsiniz. Bu mətbuat orqanları, sosial şəbəkələr, əsasən də hakimiyyətin nəzarətində olan televiziya kanalları heç nə olmamış kimi apardılar özlərində. Buna bilmirəm nə ad verməm var. Bu ağrıya gülməkdir, göz yaşına belə deyək, eyham vurmaqdır. Bu nə deməkdir? Sənin pırıl pırıl 14 nəfər insanın faciə nəticəsində dünyasını dəyişib, sənin heç vecibə də deyil. Ay filan televiziya, beş məkan orqan, mətbuat orqanı belə olarmı? Adını bilirsiniz nə qoyurlar? Setka əvvəldən tutulur, televiziyanın setkası və onu dəyişmək mümkün deyil. Çox, mən belə deyək də, televiziyacı, kömür etsin ki, mən bunu bütün məsuliyyətimlə deyirəm, bir yalan deyirlər. İstənilən, belə deyək də, gözlənilməyən hadisə televiziyada öz əksini tapmalıdır. Çünki televiziya heç kimin dedəsinin televiziyası deyil. Televiziya efir məkanı hamınındır, bütün xalqındır. Və onun üçün xalqın ağrısına ağrı olaraq yaxınlaşmalı. Xalqın ağrısını ağrımaq lazımdır. Başqa yolu yoxdur. Mən xəcalət çəkdim sözün doğrusu bizim televiziyaların bu cür münasibətindən, sosial şəbəkələrdə olan çalçağırdan və s. və ilaxır. Sonra o ki, oldu ikinci sualınıza, diyaqnu bayaq danışdıq sizinlə. O, mən prezidentin ömrümün axırına can, quluyam, köləsiyam. Bəli. O, nazir müavinindən çıxan bir adam, ət tökən, bu ət tökmək məsələsi. Yaltaqlığı, kimsə deyirdi, yaltaqlığı da dəvdən saldılar, onun dadını duzun qaçırdılar. Bu cür adamlar eləyir o. Sənin dilindən çəkən var bu sözü deyirsə. Köləsən, get köləliyi ver. Bu nə deməkdir? Vallahi billahi, mən əminəm, əgər ölkə prezidentinin, əgər sabah bir məsələdə kömək lazım olsa, çətinliyə düşsə, ilk qaçan adamlar, uzaqlaşan, bu işə əl qoymayan adamlar, bu daşın altına əllərini qoymayan adamlar, məhz o sözü deyən adamlar olacaq. O cür danışan, o cür düşünən adamlar olacaq. İfrat yaltaqlıq, belə deyək də, quyruq bulamaq bu başucalığı gətirmir. İstəyirsən
fəhli olasan, istər nazir olasan, heç kimə baş ucalığı gətirmir. Eldəniz mən, mən bu televiziyaların çalçağı məsələsinə qayıtmaq istəyirəm. Xatırlayırsınızsə, noyabrın 16-sında 7 şəhid verdiyimiz zamanda televiziyalar eyni mövqe sərgilədilər. Yenə şəhidlərimiz olduğu halda çalçağı verilişləri davam elədi. Baxın, deyirsiniz ki, bu verilişlərin proqramını dəyişmək mümkündür. Bəs bu televiziya rəhbərləri, bu proqramı tutan şəxslər niyə bu həmin verilişlərin proqramını dəyişmirlər? Burada bir qeyri-insani hal mı deyək ki, burada bir qeyri-insani nədən ələ gəlir ki, bunlar azərbaycanlı hər bir Türk qanı daşıyan şəxs bu millətlə bütöv olmalıdır, bu millətin arasına şərik olmalıdır. Onu təkcə şeydən gedmir, Türk qanı filanmış məkan. Mən Şaman, mən sənə səmimi deyim, istənilən bir ağrıya münasibət adekvat olmalıdır. İstənilən faciəyə, bu faciə heç Azərbaycanlı yox, Qvineyada baş versin, tutaq. Ağrımamalıyıq bəyənməyiz, biz. Ağrımalıyıq. Təbii ki, insandan ağrıyır. İnsanıq. Demək, o dediyi adın çəkdiyi şəxslərdə insani xüsusiyyətlərdə qüsur var. Öz başına heç nə eləmək istəmirlər, qorxurlar ki, mən bu proqramı dəyişsəm, mənə nə deyərlər? Qardaş, o vaxtlar qutarı, sən bu dövlətin, bu xalqın, bu vətənin suyu ilə axıb, otu ilə, ağacı ilə yuxarı qalxırsansa, onun suyun içib, onun çörəyi ilə, demək, onun ağrısını da sən çəkməlisən. Sevincindən bəhrələnirsənsə, ağrısını da sən çəkməlisən. Televiziyalar, mənə elə gəlir ki, yerində olmayan, əksəriyyətinin rəhbərləri yerində deyil. Hələ mən o peşəkarlığı qoyuram kənara. Bir ləyaqət kimi, bir şərəfli, bir şəxsiyyət kimi yerində olmayan adamlardır. Qüsurlu olan adamlardır. Televiziyada bilirsiniz ki, çox böyük gücdür. Və o gücün başında bu cür ləyaqətdən axsaq adamları otuzdurmaq mənə gəlir ki, qətiyyən yaramaz. Eldəniz mənim, yaltaqlığın çox bir aşağı səviyyə salındığını dediniz. Yaltaqlığın da bir simasını itirdiyini dediniz. Ümumiyyətlə, yaltaqlığın bir həddi varmı, bir yalçı kimi mövqeyinizi istərdim ki, yaltaqlığın da dərəcəsi olmalıdır mı yəni? Yaltaqlığın deyir ki, yaltaqlığa hörmətdən salınır. Belə bir lağlağı ilə belə bir şey deyirdilər. Ümumiyyətlə, yox. Yaltaqlıq istənilən halda, istənilən formada, istənilən zamanda qəbul edilən deyil. Yəni ki, hörmət, ehtiram başqa şeydir. Amma sən yaltaqlığın məğzində mütləq bir merkantil maraq var. Yəni, özünə nəyisə qazanmaq var. Onun üçün yaltaqlanırsınız. Yox, əgər sən doğrudan ölkə batçını istəyirsənsə, onu dəstəkləyirsənsə, o ilə bərabər çiyin-çiyinə onun dediklərini eləmək istəyirsənsə, yaltaqlanmağa nə hacı? İşini gör. Bir çox icrabatçılar var görmüşsünüz də. Bəli. Ancaq sözlə batçılıqlarını, vəzifələrini yerinə yetirirlər. Güya dırnaq üçün. Sözlə. Və sözlə iş gör. Sən o sözə də ehtiyac yoxdur. Sən ləyaqətlə iş görsən, xalqın maddi mənəvi rifahını yüksətməyə, ölkə batısının, dövlətin, dövlətçiliyimizin qarşısına qoyduğu vəzifələri yerinə yetirməyə var gücünlə hərəkət eləsən, bacarsan, ona yaltaqlığa ehtiyac qalmır ki. Sözə ehtiyac qalmır, sən işini gör. Təkcə bu dövlət adamlarına, vəzifələrə yox, hamıya aiddir. Aktora da, yazıcıya da, senaristə də, nə bilim, rəssama da, jurnalistə də, adam öz işini görəndə artıq sözə ehtiyac qalmır. Və yaxud müdürün qarşısında, baş redaktorun qarşısında hər hansı bir sına-sına bir yaltaqlıq eləməyə ehtiyac qalmır. Demək, o vaxt yaltaqlıq cücərir ki, o səpilən torpaqda maddi, öz şəxsi maddi, merkantil, belə deyək də, korporativ marağın var sənin. Onda o cücərir həmən o yaltaqlıq.
Eldəniz müəllim, həmin bu nazir müavinin vəzifəsindən azad olunan İsmail İsmailov eyni zamanda həm də professordur. Bir Azərbaycanlı professorun eyni zamanda ziyalıdır professor olan şəxs deməli. Bir professor tədris etdiyi tələbələrinə dərs dediyi auditoriyada onlara demokratik dəyərləri aşılaya bilərmi bu cür köylə təfəkküründən? Yo, profesör deyirsiniz ki ziyalıdır, ziyalı olmaya da bilər, laf akademik de ziyalı olmaya da bilər, bunu koyar bu başka söhbətin mövzusudur. Bu çox profesörler var ki laborant təfəkkürü, yəni ki ne olsun ki onun elmi dərəcəsi var, bəzi demək hansı yollarlansa o elmi dərəcəyə nail olur. Bu yabırçılıqdır ümumiyyətlə. Sən elmi demək İrarxik pilləkəndə nə qədər yuxarı qalxırsansa, bir o da ləyəqətli adam olmalısın. Sən elmlər namizədi, elmlər doktoru, akademik, akademiyanın müxbir üzvü. Yuxarı getdikcə sən təmizlənib, şəffaflaşıb, durulaşıb, ləyəqət simvoluna çevrilməlisin. Da qula yox. Ləyəqət simvoluna, şərəf, qürur mənbəyinə çevrilməyə əvəzinə. Çox təəssüf ki, köləyə çevrilməyi daha üstün tuturlar bəzi adamlar. Əlbəttə bu ağrıdır, ürək ağrıdan məsələdir. Bu cür cəmiyyətdə köləliyi qəbul edən insanlar olduqca gələcəyimizin, xalqımızın bir işıqlı görürsünüzmü? Sivil dünyaya asılacaq bir ölkə olacağını təsəvvür edirsinizmi? Ümumiyyətlə bu cür köləliyi, bu cür yaltarlığı, yalmanmağı adi hala çevirmək siyasəti var. Ölkədə və bəzi toplumlar bunu normal qəbul edirlər. Elə bilirlər ki, belə də olmalıdır. Amma buna qarşı çıxanlar da kifayət qədər mütərəqqi fikirli, ölkənin, xalqın, öz xalqının qurur mənbəyi olan kifayət qədər insanlar var ki, ağından qaranın fərqini ortaya qoya bilirlər. Biz əsasən, bax, ikinci dediyim adamlara daha çox istinad edirik və onların Azərbaycanı gələcəyə, normal bir gələcəyə aparacağına ümid edirik, o cür insanlar. Yəni, ümid etmək olarmı ki, Azərbaycanda işıqlı ziyalılar var, bizim gələcəyimizi doğrudan da işıqlı bir vəziyyətdə gətirib çıxardacaqlar? Olursa, ümid eləməsək, yaşaya bilmərik ki, bizim getdiyimiz yolun sonunda məbəd var. Məbədi görmək lazımdır. Sadəcə yol biləsin. Demek ki, narahatdır. O yolda yıxıla bilirik, əzilirik, ayağımız qanıyır. Amma sonunda məbəd var və o məbədə gedən insanlar kifayət qədərdir. Və öz xalqını sevib, xalqının ağrısını çəkib də onu arxasınca aparmaq istəyən insanlar kifayət qədərdir. İnanın, yoxsa yaşamağa dəyməzdir. Çox sağ olun, təşəkkür edirəm. İlyas müəllim.